oh بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على محمد وعلى الطاهرين اللهم صل على محمد وآل محمد اللهم عجل لوليك الفرج وعز نصره ومد في عمره وزين العرض بطول بقائه سلام عزيز ودائر تماشتلار سيزلري بلايات تبنين Məqamül Əxlaq veriləşində xoş gördük. Verilişimizi izleyen dəyərli tamaşaçıların bildiyi kimi mövzumuz İmam Səccad əleyhissəlamın dualarından olan Səyfe Səccadiyənin 20-ci dualısının izahı və təfsiri barəsindədir. Allahın hool və quvvəsinən bir neçə veriləş, 30 və ya biraz artıq veriləş əsasında Biz İmam Səccad əleyhissəlamın bu dualsının ilk hissələrinə izah verildi. Həzrət üçün mühüm olan, Allahdan istənilməli olan şeylərin barəsində danışıldı. Gəldiy çatdıq həzrətin dualsının cümlələrindən bu yerə ki, həzrət buyurur və aghnini və ausi alayya rizqak. İlahi məni ehtiyacsız elə, məni varlı elə və ruzumu çoxald. Bundan əvvəl, bu cümlədən əvvəl Həzrət Allahdan istirchi ilahi məni yaratdığın hədəf ki var, ona görə yaratmısan, ömrümü həmin hədəf əsasında, günlərimi həmin hədəf əsasında sərf elə. Və onun ardınca buyurur ki, məni varlı elə və ruzumu çoxald. Əziz tamaşaçılar, İmam Səccad əleyhissəlamın bu cümləsindən Bunu başa düşmək olar ki, Həzrət buyurur: "İlahım məni varlıq elə və ruzumu çoxat." Məlumdur ki, insan bəzən var dövlət olmadan, sərvət olmadan, çoxlu mal və mülkə malik olmadan belə varlı ola bilər. Varlılıq insanın ruhi xüsusiyyətlərindən biri, mənəvi xüsusiyyətlərindən biri budur. Eyni zamanda biz görürük, dünyada müşahidə edirik, eşidirik və tarixdə də oxuyuruq, bəziləri mal dövlət baxımından, maddi imkan baxımından nələrəsə sahib olublar, amma ruh baxımından, e, necə deyirlər, mənəvi baxımlar ac olublar. Bağlı olublar, əllərində olana bağlı olublar ki, bizim dilimizdə həmin insanlara acgöz insanlar deyirlər. Acgözlük ya gözün toxluğu pulun olmağına, olmamağına, azlığına, çoxluğuna bağlı olan bir şey deyil. İnsanın mənəvi xüsusiyyətidir ki, Bəzi insanlar şəxsiyyətlidir, bəzi insanlar e, olduqca ağır, mənəvi e, abı havaya malik etlər ki, onların maddi imkanı olsun, olmasın, öz şəxsiyyətlərini qoruyurlar, insanlara əl açmırlar, insanlara möhtac olmurlar, öz şəxsiyyətlərini sındırmırlar. Amma bəzən əksini də görürük. İnsan görürsən ki, mal dövlət verib, Allah sərvət verib, lütf eləyib. İndi gələn verilişlərimizə inşallah danışacağıq ki həm mal dövlət, həm fəqrlik, kasıblıq bunlar hamısı Allahın imtahanıdır. Heç biri üstünlük səbəbi deyil. Bəzən Allah birinə mal dövlət verəndə görürsən ki, daha çox bağlılıq yaranır həmin şəxsə və e, daha çox necə deyirlər, e, ehtiyaclı görsənir. Bu pislənib, təbii ki, pislənib. Və həzrət buyurur ki, ilahım məni ehtiyacsız elə, məni varlı elə. İndi insan ruhu baxımından varlılıq olsa, Ruh baxımından ehtiyacsız olsa, özünü başqalarına möhtac görməsə, özünü Allahın yanında olana ehtiyaclı görsə, bundan sonra ruzusu çoxalsa da yaxşıdır, çox olmasa da Allahın məsləhətinə şükür. Mühüm o birinci xüsusiyyətdir ki, insan ruhu baxımından varlıq olsun. Maddi baxım sonrakı mərhələdir. Dünyanın malı, mülkü, zərberqi bunlar sonrakı mərhələdir. Həzrət Allahdan sən cihilah mənə ehtiyacsız elə və mənə və dünyanın rozuna çoxald. Əziz tamaşaçılar, keçən verlişimizdə e, müəyyən qədər bu mövzui işarə olundu. Qeyd olundu ki, Allah e, dünyada insanların rozusunu ki, təyin eləyir. Bəzilərinə az, bəzilərinə çox verir. Əgər insan dünyada çalışırsa, insan dünyada zəhmət çəkirsə, bu ilə belə kasıbçılığa mübtəla olursa, gərək buna səbirli olsun. Gərək dinini satmasın amma çalışmaq şərtindən, zəhmət çəkmək şərtindən. Ki bunu da qeyd elədi ki, imamların hamısının bir peşəsi olub, peyğəmbərlərin hamısının peşəsi olub. Bunun bizə bir mesajı var, əziz tamaşaçılar. Biz imamların, biz peyğəmbərlərin yaşayış tərzindən nümunə götürürük. Onların sözləri biz üçün dəlil sayıldığı kimi, onların kəlamları bizim başımızın üstündə ə, tac sayıldığı kimi onların Yaşayış tərzləri onların daimi e, yaşayış xətləri biz üçün nümunədir. Biz onların yaşayışından ibrət götürməliyik. Əgər imamlar, peyğəmbərlər, onların yaxşı səhabələri çalışıblar, zəhmət çəkiblərsə bu bütünlənə nümunədir. Biz də bunu həyatımızda tətbiq etməliyik və çalışmalıyıq ki, hər hansı bir müəyyən sənətə və həyatımızda sahib olaq. Niyəsiz tamaşaçılar bu insanı başqalarına əl açmaqdan saxlayır. Bu insanı başqalarının möhtac olmaqdan saxlayır. Əgər bir insanın peşəsi varsa, sənəti varsa, daim o sənətin vasitəsilə öz xərclərini, ailə xərclərini, dininin xərclərini qoruya bilər. Və bu bu yoldan gələn qazanc, bu yoldan gələn var dövlət mübarəkdir. Əgər Allah diyen yerdə sərf olunsa, Allah istəyən yerdə sərf olunsa mübarəkdir. Və böyük naimətlərdən biridir. Bir nəfər gəldi Məhsudəq ələ salamın yanına. Dudağacan, mən qorxuram ki, dünyaya bağlanmış olum. Dünyaya bağlanmaq pisdir. Bunu başa düşürdü İmamların səhabələri, İmam Sadığın həmin səhabəsi də başa düşürdü ki, insan gələ dünyaya bağlanmasın. Dünya müvəqqətidir, dünyanın dəyəri yoxdur. İmam ondan soruşdu ki, sən nəyə görə özü belə hesab edirsən ki, dünyaya bağlanmış sayılırsan? Dudağacan, mən Allahdan var dövlət istəyirəm, Allahdan çoxlu pul istəyirəm ki o pulum vəssəsi ilə öz abrumu qoruyum, ailəmin xərclərini təmin edim. Allah evini ziyarətə gedim, Ətəbatın, digər imamların ziyarətinə gedim. Mömin qardaşlarımın ehtiyacı olanda onlara kömək edim. Bunlara görə Allahdan pul istəyirəm və hesab edirəm ki, dünyaya bağlanmamı məsadərlər. İmam həmin şəxsə həmin rəviyə buyurdu ki, ey falan kəs, sən dünyaya bağlanmamısan, bu elə eyni ilə axirətə bağlılıqdır sən bu didiqlərin dünyanın zahiri salısa da amma bu elə axirət Allahdan axirət istəmir. Bəs əziz tamaşaçılar, Allahdan insan eee var dövlət də istəyirsə, ruhunun çoxluğunda istəyirsə, gərək onu Allah deyen yerlərdə xərcləsin. Allah deyen yerlərdə xərcləsin. Yoxsa insanın dünya və axirətində məsuliyyətini artırmaqdan başqa bir şeydir var dövlət. Çünki var dövlətin özü özüyündə dəyəri yoxdur. Keçən verlişdə bunu dedik. Öz, özlüyündə və dövlət dəyərsiz bir şeydir. Çünki müvəqqətidir, dünyada qalacaq, dünya qurtarmaqla o da qurtaracaq, insan dünyadan köçməklə qalacaq başqalarına məlumdur, onlar onu necə sərf eləyəcəklər. Hədisdə var, qiyamət gün ən peşman olan şəxslərdən biri bu olacaq ki, dünyada halal haram görmədən var dövlət toplasın boynunda olan dini vəzifələri əməl eləmədən mal, mülk toplasın və onu irs qoysun, getsin, varislər gəlib həmin irsin vasitəsi ilə cənnət qazalsın, Allahın razılığını qazansın. Həmin şəxs qiyamətdə çox peşman olacaq. Alimlərdən biri deyir, mən bir nəfər tanıyırdım, nisbətən mömin bir insan idi, təqvalı bir insan idi. Dünyadan gedəndən sonra onun çoxlu varı dövlətə qaldı. Deyir, mən onun ə e, yaxınlarından birin varislərindən birini gördüm. Diyim ki, sün bu qohumumuz yaxşı insan idi, e, mömin insan idi, evində roza məclislər təşkil eləyərdi və sair işlərini deyildim. Girdim ki, indiki dünyadan gedib əli burdan üzülüb, əçə e, olmazsa siz ona bu onun qoyub getdiyi malından, mülkündən nəsə xeyirat göndərin, nəsə yaxşılıq elin, sədaqə verin, savabını göndərin, birin Məkkəyə göndərin, savabını göndərin ona. Yaхуд bunun namazı orucu qalıbsa e, dinimizdə bu işə icazə verilir. İnsan dünyadan gedəndən sonra onun qalmış oruc, namaz qəzasını yaxud vacibə həccinin qəzasını yerinə yetirməyə icazə verilir. O burdan onun necə deyirlər? Qezaların, qəza namazların, qəza orucuların tutdurun, qıldurun, dir varis vaxtı güldü mənə, dedi məsləhət olsaydı öz eliyərdi. Əslində Thomas sözləri dünyanın mahiyyəti budur. Ya. İnsan dünyadan gedir, öz varislərinə nə qədər mal-mülk qoyur, amma onu tez unuturlar. Dünyanın xasiyyəti budur. Onda gör Quran buyurduğu kimi, ya ayyuhal lazina amanu alaykum anfusakum. Özünüzdən muzğait olun. Bu od demədir insan ə öz övladlarım fikirləşməsin, yaxınlarım fikirləşməsin, əlinə gələm bütün malı mülkü Xəjizəsin getsin ki, onlar heç nə is qoymasın. Xeyr məqsəd budur. Məqsəd budur ki, insan özü görməli işi özü görsün. Əgər mən özüm özüm üçün çalışmıramsa, başqasının mən üçün çalışmağını necə gözləyə bilərəm? Hədisdə var, "Dirsən özün öz sırrını qoruya bilmirsənsə, başqasından necə gözləyirsən ki, sənin sırrını Corson. Bunu misalın bu anda deyiram. Məsələn bir insan e, müəyyən bir işi bilir, müəyyən bir xəbərləri var, dilini saxlaya bilmir, onu kiməsə danışır, öz məsələsini kiməsə danışır. O da gedir başqa yerlərdə danışır, insan narahat olur. Hədis deyir ki, sən özün öz sirrini qorumalısan. Özün qormamasan, başqası sən üçün sənin sirrini necə qorsun? Bunu misalın bu anda təmaşası tətbiq eləyə mövzumuza. Əgər biz özümüz əlimizdə olan ixtiyardan, imkanatdan özümüz üçün çalışmırıqsa, axirətimiz üçün çalışmırıqsa, cənnət qazanmaq istəmiriksə və az çalışırıqsa, bizdən sonra bizim varislərimizin günahı nədir? Onların qınamaq e, yersiz görünür. Çünki biz ilk növbədə özümüzük. Əleykum anfusakum özümüz özümüzün cənnətini, özümüz özümüzün axirətini qurmalıyıq. Bəli, salih övladlar tərbiyə etməliyik ki, Onlar bizdən sonra bizi yada salsınlar, biz üçün istighfar eləsinlər, biz üçün Allah yanında bağışlanmaq istəsinlər, bizi öz dualarından müstəhab ibadətlərinə şərik eləsinlər. Bunun hesabı ayrı. Amma ilk növbədə adi şəraitdə çalışaq ki, özümüz özümüzün axirətinin fikrində olaq. Mal dövlət dəyərli tamaşaçılar, əgər Allah verəndən sonra Allahın dediyi yolda sərf olunacaqsa, bu olduqca Allah tərəfindən insana əni deyirlər bir dənə lütfdür, Allah tərəfindən insana verilən nemətdir. Amma bunun əksi də var, əziz tamaşaçılar. Buna dilimizdə deyirlər istidrad. Allah bir nəfər bəndəyə, bir nəfər şəxsə Allaha itoat etmədi halda, günah etdiyi halda var dövlət verirsə, mal, mülk verirsə, buna Quran deyir istidrad. İstidrad nədir? Tədricən onun başını qatmaq, tədricən onu qəfilətə salmaq. Bu qorxuludur. Hədis də deyir, deyir, əgər sən görsən ki, Allaha e, itaatun yerində deyil, ibadətun yerində deyil. Yaxşı bəndəlik eləmirsən Allah eyni zamanda Allah sənə maddi lütflərini artırır. Bir iki qorxulu vəziyyətdəsən, Allah səni qəflətə salmaq istəyir. Allah səni günahlarına görə daha artıq e, necə deyirlər, mənəvi əzabə salmaq istəyir ki, sən tövbə fürsəti tapmayasan vəsail. Hədis deyir ki, bu şəraitdə qorx və çalış ki, e, qəflətdən uzaqlaşasan, çalış ki, tövbə eləyəsən və Allaha tərəf qayidasan. Əziz tamaşaçılar, qeyd olunduğu kimi, İbn Əsəd Əleyhissəlamın duasında olduğu kimi, biz də Allahdan istəyək, mal-dövlət istəyək, mənəvi, maddi e, varlılıq, ehtiyacsızlıq istəyək, amma bu da bizim nəzərimizdə olsun ki, o gələndən sonra gərək Allah deyən yollarda xərc deyə özümüzün ehtiyacını, ailəmizin ehtiyacını və ətrafımızda olan insanları unutmayaq ki, bu bizim daimi vəzifələrimizdən biridir ki, öz ətrafımıza, məxsusən qohum əqrəbələrə, kasıb ehtiyacı qohum əqrəbələrə yardım eləyək, onların əlindən tutaq. Eyni zamanda ətrafımızda olan kasıb möminlərə yardım eləməyə çalışaq, tanımırsa, onları tapmağa çalışaq, yerləri doludur ehtiyacı olan insanlarla və imkanımız qədər onlara yardım etməyə çalışaq. Həmkarlarım şəriəli illərdir ki, verlişimizin son anlarıdır. Verlişimizin bu anlarında uca Allahdan istəyirük ki, bizi əgər dünyada var, var dövlətlə yaxud kasıbçılıqla sınamaq istəyirsə, bizə bu imtahanlardan çıxmaq üçün müvəffəqiyyət, bu imtahanlardan çıxmaq üçün qudrat və necə deyirlər, kömək əta eləsin və hər halda bütün şəraitdə bizi öz başımıza bıraqmasın. Sizin hamnızı uca Allah'a əmanət edirik. Hamnızdan dua xahişimiz var. Uca Allahın əmanında olun. Assalamu alaykum və rahmetullah və bərəkatu. <Sessizlik>